Salam şagirdlər. Bu dərsimizdə biz sizinlə əlavə yarımqrup metallarından olan sink metalını öyrənəcəyik. Sink metali 4-cü dövür 2B yarımqrupunda yerləşir. Birlişmələrdə sabit valenslik və oksidləşmə dərəcəsi göstərir. Belə ki, bütün birlişmələrdə müsbət 2 oksidləşmə dərəcəsi göstərir və valensliyi də həmişə 2 olur. Sink metali təbiətdə yalnız birləşmələr şəklində yayılmışdır. Onun mühüm kəbii birləşməsi sink sulfid və ya sfalirikdir. Fiziki xassələrinə sink haqqında deyə bilərik ki, sink ağır metaldır və adi şəraitdə kövrəkdir. Bəs sink metali necə alınır? Sənayədə əsasən pirov metallurjiya üsulu ilə alınır. Bunun üçün təbiyyətdə mövcud olan birləşməsi sink sulfid yandırılır və ondan sink oksid alınır və alınmış sink oksid pirometallurji üsulu ilə reduksiya olunaraq sərbəst sink əmələ gətirilir. Sink orta aktiv metallara aiddir. Oksigenlə reaksiya daxil olaraq oksid əmələ gətirir. Sink oksid Xlorla reaksiya daxil olaraq sink xlorid əmələ gətirir. Kükürtlə reaksiya daxil olaraq sink sulfid, fosforla reaksiya daxil olaraq sink fosfid əmələ gətirilir. Orta aktiv metallar kimi sink su ilə ancaq qızdırılma şəraitində reaksiya daxil olur və bu zaman sink oksid və hidrogen qazı alınır. Sink hidrogenə qədər yerləşən bütün metallar kimi duru turşularla, o cümlədən xlorid turşusu ilə reaksiya daxil olaraq duz və hidrogen qazı əmələ gətirir. Sink az öncə dediyimiz kimi duru turşularla qarışıq təsirdə olur, həmçinin duru sulfat turşusu ilə qarışıq təsirdə olaraq uyğun duz, yəni sulfat duzu və hidrogen qazı əmələ gətirir. Sink nitrat turşusu ilə reaksiyaya daxil olur. Bu zaman redüksiya məhsulu kimi bildiyimiz kimi hidrogen alınır. E, sinkin qatı nitrat turşusu ilə reaksiyasında sink nitrat redüksiya məhsulu kimi NO və su əmələ gəlir. Sink kalsium sulfat duzundan kalsiumu xara bilməz, reaksiya getmir. Yalnız mis və dəmirin duzlarından sıxışdırıb çıxara bilər. 1-ci reaksiyamızda sink sulfat və koprum alınır. 2-ci reaksiyamızda isə göründüyü kimi sink xlorid və dəmir alınır. Sink amfoter metaldır. Bilirik ki Sinklər yanaşı, beliyum və alüminiumda həm özü, həm də oksidləri, hidroksidləri amfoter xassəlidir. Bunların amfoter xassəli olmasını göstərən reaksiya həm turşularla, həm də qələvlərlə qarşılıq təsirdə olmasıdır. Göründüyü kimi, sink qələvinin ərindici və suda məhulu ilə reaksiya daxil olaraq uyğun duz və hidrogen qazı əmələ gətirir. Sinkin birləşmələrindən mühüm olanları sink oksid və sink hidroksiddir. Gəlin bu birləşmələrin bəzi kimyəvi reaksiyalarına baxaq. Sink oksid amfoter oksiddir. Amfoter oksidlər su ilə reaksiya daxil olmayacaq, ancaq amfoter oksidlər həm turşularla, həm də qələvilərlə qarışıq təsirdə olacaq cari yazaq sink oksidin xlorid turşusu ilə reaksiyasından sink xlorid və su əmələ gələcəkdir. Sink oksidin natrium OH-ın ərimcisinin qarışıq təsirindən natrium sinkat və hidrogen qazı de su əmələ gələcək, çünki sərbəst metal olduqda hidrogen qazı alınardı gələbilərdən başqa bütün əsaslar qızdırıldıqda parçalanır. Bu reaksiya sink hidroksidə də aiddir və sink oksid və su əmələ gəlməsi ilə nəticələnəcəkdir. Növbəti reaksiyamız sink hidroksidin xlorid turşu ilə reaksiyasıdır. Bildiyimiz kimi bütün əsaslar turşularla reaksiyaya girir. Bu reaksiyanı biz necə adlandırdıq? Neytrallaşma reaksiyası adlandırdıq və neytrallaşma reaksiyasında gördüyümüz kimi duz və su əmələ gəldi. İdə, bu reaksiyada əgər biz normal duz aldıqsa, mütləq 2-nin bir nisbətli olmalıdır və alınan suyun da mol miqdarı 2 mol olmalıdır. Gəlin təkrar edək, əsaslarla turşuların reaksiyasında əsasdakı hidroksil qruplarının sayı ilə hidrogenlərin sayı, turşudakı hidrogenlərin sayı bərabərdirsə normal duz, OH-ların sayı çoxdursa əsasi duz, turşunun hidrogenlərinin sayı çoxdursa bu zaman turşudoz əmələ gələcəkdir. Sink oksid kimi sink hidroksid də amfoter xassəlidir. Ona görə də o da eyni ilə sink oksid kimi qələvilərlə də qarışıqlı təsirdə olur. Zn2O alınar. Şagitlər Burda sin2 müsbət ionunun təyini göstərilmişdir. Sin2 müsbət ionunu təyin etmək üçün bizə OH- anyonu lazımdır. Sin2 müsbət ionu ilə OH- anyonunun birləşməsi nəticəsində ağ çökmüntü əmələ gəlir ki, bu çökmüntünün əmələ gəlməsi ilə biz maddədə olan sin2 müsbət ionunu təyin edə bilərik.